Bakının Nərimanov rayonunda yol nəqliyyat hadisəsi olub. Qəza Ziya Binyadov prospektində tuneldə qeydə alınıb. İdarə etməni itirən Mercedes markalı avtomobilin sürücüsü maşını Chevrolet markalı nəqliyyat vasitəsinə sırpıb. Nəticədə Chevrolet tuneldəki beton maniyəyə dəyib və minik vasitəsi deformasiyaya uğrayıb. Qəza səbəbindən metronun Koroğlu stansiyası istiqamətində sıxlıq yaranıb. Hadisə yerinə polis əməkdaşları cəlb edilib, avtotexniki ekspertiza təyin edilib. Faktla bağlı araşdırma aparılır. Elşən Yahyayev, Hüseyin Qurbanov, APA TV.